Hörmətli dinləyicilər, qaraciyər bilirsiniz ki, parenkimatoz orqandır. O çox belə həssas orqandır və tez zədələnə bilir və tez də sağala bilir. Çox gözəl orqandır, amma onun küsməsi olmasın, küsəndə onu qaytarmaq qeyri-mümkün. Qaraciyərin əsas, mən deyərdim ki, təbii üsullarla müalicəsində əsas yeri nə tutur? 6 ədəd sən limon götürməlisən, onu əvvəlcə yuyub təmiz isti suda yuyandan sonra onun qabığını təmizləyirsən, limonu maşından keçirdirsən və qabda saxlayırsan. Onun üzərinə əlavə eləyirsən, bir dəstə cəfərini doğruyursan, maşından keçirsən, əlavə eləyirsən. Onun üstünə əlavə eləyirsən 6 baş sarımsaq. Diş yox ha, 6 baş sarımsaq. Bunları maşından keçirirsən, diş hamısını və onu da üstünə əlavə eləyirsən. Onun üstünə də 100 qram bal tökürsən, bütün bunu qarışdırırsan hamısını bir-birinə, 15 gün qaranlıqda, xaladelikdə saxlayırsan, 15 gündən sonra hər gün, gündə bir qaşıq yesən qaraciyərin dərmanıdır.